Sabahınız xeyir olsun. Hər birinizə xoş gördük. Gümrah sağlam sabah dilirik. Hər birinizə sağlamlıq üçün idman lazımdır. Aynur'la mən hər gün idman etməsək də. Amma idmançılarla həm söhbət olsun. Elə bildim deyəcəksək ki, hər gün idman eləməsək efirə çıxmır. Yox, yox, idman etməsək də idmançılarla həm söhbət olub özümüzə təskinlik veririk. Deməli, bizdə necədir? İdmançılar gəlir, orada motivasiyanı əldə edirik. Bugündən idman. Adrenalin yüksəlir deyir, idmana başlayacağıq. Həqiqətən də onun qazandığı uğurlar, həmçinin Azərbaycanın idman sahəsinə verdiyi töhfə sayılır. Söhbət dünya çempionu. Onu Cabbar Mustafayevdan gedir. Muay Thai üzrə dünya çempionumuz bizdən bərabərdir. Sabahınız xeyir olsun Cabbar. Cabbar xoş gəlmisiniz. Xoş gününüz olsun. Necəsiz? Gününüz necə başlayıb? Şükür Allah, səhərim çox pozitiv açılıb. Üzümdəki gülüşdən görürsünüz ki, çox gözəl, çox siz də gördüm, daha şad oldum. Biz də ilə. Demək ki, yağışlı havanı sevirsiniz. Bəli. Gözəl bir havada, bir zamanda, gözəl bir gündə sizdən görüşürük. Muay Thai idman növü üzrə dünya çempionusunuz və etiraf edək ki, Azərbaycanda bu idman növünü, adını və onun uğurunu yaşadan bəlkə də tək idmançılardan birisi. Siz təbii ki, bu idman növünə maraq göstərənlər var, bu idman növü üzrə uğur qazananlar da var. Amma məlumatsız olanlar da var. Bəli. Ona görə də Muay Thai haqqında biz əvvəlcə bir açıqlama verək, bir tanıdaq, bu hansı idman növüdür? Belə deyim də, Muay Thai idman növü dünyanın ən sərt və idman növlərindən biridir, bəlkə də ən sərt idman növüdür. Yaranma tarixi haradasa 2000 il bundan qabağa gedir, çıxır, 2000 il bundan qabağa gedir. Bəli, bəli, çox qədim tarixi var. Bunun köhnə adı, qədim adlarında Muay Boran'dan özəyini Muay Boran bir idman döyüş sənətindən götürür və daha sonra Muay Thai idman növü adı Muay Thai adlandırılmışdır. Mənası isə azad döyüş, sərbəst döyüş kimi kəsb edir. Bir çox mənbələrdə isə bu idman növünün insan bədəninin 8 əza üzvü ilə müqayisə olunur. Yəni, 8 əza üzvü ilə keçirilən döyüş kimi qələmə verilir. Məsələn, əllər, ayaqlar, diz, dirsək. Yaranma tarixini dedim sizə, yaranma ölkəsi də Tayland krallığı sayılır. Yəni, qədim. Təhlükəsi çoxdur bu idman növünün və mən təqdim edəndə vuruladım ki, bu idman növünün yaşadan idmançılardan da birisisiniz. Var mı ölkəmizdə sizdən başqa dünya çempionu bu idman növü üzrə? Var, gənclər arasında dünya çempionumuz var. İndi hal-hazırda yeni yetişmələr, mən hal-hazırda yetişirlər, güclü nəticələr verən, yəni yeni yetişmələr, gənclərimiz yavaş-yavaş böyüyürlər. Və sizin yaşıtlar arasında? Mən bildiyim qədər kişilər arasında dünya çempionu yoxdur. Hə, yoxdur. Bir tək sizsiz. Azərbaycanda bu uğuru qazanan sizsiz. Muay Thai idman növünün çətinlikləri çoxdur həqiqətən də. Bir dəfə Cabbar mənim üzərimdə göstərməyə cəhd edib, dedim Cabbar gəlin eləməyə. Niyə? Çünki zədələri çox ciddidir onun. İstərdim o zədələrdən də danışaq. Zədələrdən danışmayıq da. Zədələr, bayaq qeyd etdiyim kimi, çox sərt idman növü olduğu üçün zədələrdən qaçmaq çox əfsus olar olsun ki, qaçmaq olmur. Mənim də hal-hazırda bir o qədər zədəm var ki, qeyd edim ki, 2 ay bundan öncə ağır bir əməliyyat keçirmişəm. Klüçitsə, nə deyilər ona? Çinimdən bəli, çinimdən və əməliyyat keçirmişəm. Və hal-hazırda onun bərpa işlərinə məşğul oluram. Bu idmanda da zədələrdən qaçmaq çox mümkünatsızdır. Necə yaşdan sizin marağınız yarandı? Necə yarandı? Necə tanış oldunuz ümumiyyətlə Muay Thai ilə? Mən uşaq yaşlarımdan 1998-ci ildən atam mənə karate idman növünə yazdırmışdır. O idman növünə məşğul olmağa başlamışam. Daha sonra bilirsiniz, karate idman növünün səhv etməsi VKF versiyası vardı. Orada sərtlik yox idi. Yəni, atam sərt idman növlərini sevirdi. Mən deyəm ki, öz xoşluğumla gəlmişəm, sevərək gəlmişəm bu şey. Məcburiyyətim olub. Daha sonra atam bu sərtliyi görəndən sonra, daha sonra müddətcə başa salmaqla ora-bura bu idman növünü sevdir mənə. Və 2004-cü, 2005-ci kickboks idman növlə məşğul oldum və onunla o vaxtları federasiyalar eyni idi. Həm kickboks federasiyası, həm Muay Thai federasiyası birlikdə idi və mən həm kickboks, həm Muay Thai idman növlə məşğul olurdum. Daha sonra artıq o federasiyalar ayrılandan sonra mən seçim qarşısına qaldım və Muay Thai seçdim. Az öncə siz gənclərdən danışdınız, gənclər də var bu sahəyə maraq göstərir. Azərbaycanda gənclərin Muay Thai-ya marağı nə dərəcədədir? Ümumiyyətlə, siz özünüz Azərbaycanda bu idman növünün inkişafına nə dərəcədə maraq göstərirsiniz? Açıq deyim sizə, son bir zamanlar mən o barədə maraqlanmıram, çünki federasiyalar sıx bir əlaqədə deyiləm. Qeyd etdiyim kimi, var idmançılarımız var, gənclərimiz var ki, yeni yetişənlərimiz var ki, nəticə verirək, yəni eşitmişəm, bilə görürəm ki, nəticə veriblər. Amma son bir zamanlarda düzdür, bəzi zallarda iştirak edəm, öz məşqlərimdə də oluram, yəni bəzi zallara gedirəm, var elə bir idmançılar, amma
sıx bir əlaqədə deyiləm deyən bu arada. Dünya çempionu niyə maraq göstərmir buna? Açığı nəsə səbəblər var mı idmançımızı küstürüblər mi? Girmələri çox olsun o mənanda da. Səbəblər olmağına var, bəli. Bildiyiniz kimi mən Belarusiyada məşq edirəm. Belarusiyada bütün yarışlarımı hazırlaşıram. Və Belarusiyadan mən, bizim Muay Thai idman növü qeyri-olimpiya idman növüdür. Və son Avropa oyunlarında həmin Muay Thai idman növünü həmin Avropa oyunlarının tərkibinə daxil etmişdilər. Mən də orada iştirak etməli idim. Mən də yüksək səviyyədə Belarusiyada hazırlaşırdım. Daha sonra gəldim bura, lisenziya ilə bağlı problemimiz var idi. Daha sonra lisenziya verdilər. Sonra bir qərara, rəhbərliyin qərarına əsasən mən həmin yarışdan kənarda qaldım. Halbuki mən çox istəyirdim həmin yarışda iştirak edeyim. Çünki yəni həvəskarlar arasında biz istə bu idman növünün həm həvəskarları var, həm peşəkarları var. Həvəskarlar arasında sonuncu deyim yarışımı iştirak etmək istəyirdim. Sadəcə təşəkkür edirəm onlar arzum ürəyimdə qoydular. Səbəblər də yəni bilmədim açıq səbəblərinə. Deyim kənarlaşdırdım deyim ondan sonra kənarlaşdırdılar mı deyim. İTOG-da da rəhbərliyin yekun nəticə olaraq yəni səhv qərarları müəyyən olundu həm yarışdan sonra. Növbəti hədəfiniz bax belə böyük. Mən hal-hazırda söhbət gedir də nəyə hazırlaşırsınız? Hal-hazırda məsələn həm kickboksun kabir versiyası üzrə peşəkar səviyyədə döyüşürəm, həm Muay Thai üzrə peşəkar səviyyədə döyüşürəm. Yarışlarımı, döyüşlərimi peşəkar səviyyədə məşqlərimi davam elətdirirəm. Həvəskarlardan artıq döyüşmürəm. Və peşəkar səviyyədə biz hal-hazırda dünyanın ən çox reytinqi olan liqalarından danışıqlar aparırıq və bu yaxınlarda zədəmi müalicə etdikdən sonra İnşallah ki, həmin liqaların birində müqavilə bağlı və həmin liqaların birində peşəkar səviyyədə döyüşür. Uğurunuz həqiqətən də böyükdür. Biz sizi təqdim edəndə də vurğuladıq ki, bu idman növünə töhfə verən idmançılardansınız. Hətta cənab prezident İlham Əliyev ilə də görüşünüz olub. Yəni birbaşa yəni qayğısı, diqqəti göz qarşısındadır və əminəm ki, siz də bunu doğrultmaq uğrunda əlinizdən gələn əsər gəmirsiniz, yarışlara hazırlaşırsınız. Bəs gedəcəksiniz sonra yəqin ki, tezdən yenə ölkəyə qayıdırsınız da. Deyərdim ki, yox. Çünki son bir müddət mən Belarusiyada məşq edirəm, məşqlərimi Belarusiyada davam elətdirirəm və hal-hazırda bizdə yəqin ki, izləyirlər, əfsanəvi bir məşqçi var, Andrey Sergeyeviç Gridin. Belarusiyada onun bir belə deyim, idman mərkəzi var, Gridin Gym adlandırılır və mən həmin mərkəzə çox sağ olsun ki, buradan da onlara təşəkkürümü bildirirəm ki, məni çox isti qarşıladılar orada və bunun da ən böyük səbəbkarı yəqin ki, siz Çingiz Allazovu tanıyırsınız. Bəli, bəli. Dünya şöhrətli, bütün kickboksda dünyanın deməzəm planetin ən güclü idmançısıdır. Azərbaycana gələndə bütün mediondan danışır. Bəli. Pound for pound deyirlər. Bütün çəki dərəcələrinin bir nömrəsidir. Və onun mənə dəstəyi çox sayısı hesabsızdır və mənim orada Belarusda qalmağım, məşq etməyimin ən böyük səbəbkarlarından biri də həmin Çingiz Allazovdur ki, mən burdan öz təşəkkürümü bildirirəm. Da belə deyək, hə? Bəli, həm də motivatorumuz, yəni insan necə deyim, digər o dünya çempionlarından deyil, sırf 17 qat əsl dünya çempionudur. Və Azərbaycanda da mənə dəstək olan şəxslər var ki, mən hal-hazırda Azərbaycanda da, yəni ayrılmıram Azərbaycanda, Best of the Best Promotion təmsil edirəm. Buradan Elnur Məmmədov öz təşəkkürümü bildirirəm ki, onlara da dəstək olur mənim üçün, mən bu yarışlarda iştirak etmək üçün. Təlim məşq toplanışları üçün orada məşq etməyə daha üstün bilirəm. Bəs düşünürsünüz ki, nə vaxtsa burada da elə bir mərkəz olsun ki, bax necə siz fəxrlə danışırsınız ki, filan kəslər var, onlar mənə motivasiya verirlər, məşğul oluram, sizdən elə danışsınlar. Hə, bax, yetişən nəsil, uşaqlar, sizin də mərkəziniz olsun və siz onlara öncülük edəsiniz. Cəfər Mustafayev məktəbi. Hə, yəni olsun və siz öyrədəsiniz. Var belə bir ideya? Yəni ən ali titula layiq görüləndən sonra məncə bunu etmək niyə olar. Yəni, yəni idman növlərində deyərdim mən ali titullu, bizdə olimpiyada olmadığı üçün bizdən maksimal yəni yarış dünya çempionatıdır. Amma müəyyən hədəfləriniz var da. Hədəflərim bəli, professionallarda mən bir çox dediyim kimi dünya şöhrətli liqalar var ki, orada ilə yəni çalışam, oralarda döyüşəm professional şəkildə. Açığı, yəni mən məşqçilik fəaliyyətinə məşğul olmuşam. Azərbaycanda bir çox vaxt olmamışam. Sizə deyim ki, mən Çinin bir neçə əyalətlərində yaşamışam və orada masterclass da keçmişəm, məşqlər də vermişəm orada. Mənim bir çox tələbələrim var orada. Azərbaycanda mən deyərdim ki, az bir qismdə məşqlər aparmışam və xüsusən individual şəkildə məşqlər aparmışam. Hal-hazırda mənim elə bir tələbələrim var ki, məsələn, baləcə çempionumuz var, İsrail, o da bizi izləyir. Salamlayıram. O da. Sonra mən hal-hazırda Moskvada yaşayır, xanım idmançıdır, Sevinç Məmmədova. Həmişə qeyd etdiyim kimi. Xanımlar da var bu sahədə. Bəli, xanımlarımız da var. Bu qədər ciddi. Bəli, mən ona məşq etmişəm. Görün, nə gözəl, bir o tələbələrdən danışır. Məşq edir və yarışlara hazırlaşır. Ancaq Azərbaycan, yəni çox məşqlər verməmişəm. Dünyanın, yəni Çində vermişəm məşqləri, biraz Belarus, indi hal-hazırda qayıtdıqdan sonra
Amma buradan sonra məncə müraciətlər ola bilər də, yəni hazır olun. Fikrim var. Neçə yaşdan bu idman növü ilə məşğul olmaq olar? Belə deyimsə, fikrim var Azərbaycanda nəsə bir şey. Sadəcə kariyeram bitirdikdən sonra. Çünki mən hər bir işə canla, ürəklə yanaşmaq istəyirəm və bilirəm ki, tam qüvvəmi mən məşqçiliyə ayırsam, öz döyüşüm qırağda qalacaq. Ona görə özüm döyüşümdən, yəni həyatımda bir çox şeyləri kənarlaşdırmışam, onların içində də məşqçilik fəaliyyətimi ki, mən bu idman növünü davam elətdirim və istədiyim arzuma gedim çatım. Qaldı sizin sualınıza ki, neçə yaşdan? Ümumiyyətcə, mən belə bir şey vurğulamaq istərdim və valideynlərə də buradan müraciət etmək istərdim. Fərq etməz, Muay Thai idman növü olsun, digər idman növləri olsun. Ümumiyyətcə, belə bir deyim var ki, idman gimnastikadan başlayır. Mən uşaqları 4-5 yaşında məsləhət görərdim ki, gimnastik idman növlərini yazdırardılar. Çünki onların orada bərkiməsi üçün, püxtələşməsi üçün, bişməsi üçün onlara bu çox fayda göstərir. Daha sonra üzgüçülüklə və daha sonra öz idman növünü taparaq, tapana kimi həmin bu şəkildə... Hazırlıq mərhələsidir də sanki. Bəli, ümumiyyətcə, gələcədə idmançı olmasalar da belə, yəni sağlamlıqları üçün ən azından bununla məşğul olmaqları daha məsləhət görürdüm. Ancaq istəməsələr belə Muay Thai idman növündə, yəni deyəm, yaş həddi yoxdur, aydın məsələdir ki, burada yəni 5 yaşında gələ bilər, 6 yaşında gələ bilər. Gələn kimi həmin idmançını, həmin uşağı yəni əlcəyə geyindirib döyüşə çıxarmırlar onları. Orada yəni ki qoruya-qoruya, yəni həmin proseslərinin nə vaxt ki həmin idman uşaq hazır olur, özü can atmaqla da deyil də yəni. Yaxşı bizə əslində valideynlər var ki, narahat olurlar. Ay, birdən zədə alar, birdən belə olar. Onu da qeyd etmək istədim. Yəni məşqçi seçiminə də baxmaq lazımdır ki, yəni ki məşqçi seçimə bir çox Azərbaycanda çatışmayan cəhətlərimizdən biridir ki, məşqçidə problemimiz. Təkid müayətədə yox, digər idman növlərində məşqçilik problemlərimiz var. Səhbar, bu gün sizlə fəxr edirik. Arzulayırıq ki, uğurlarınız bol olsun, növbəti yarışlardan uğurla qayıdasınız və tələbələriniz də çox olsun. Bu idman növü də elə sizin kimi dünya çempionlarının formalaşmasında da töhfənizi verərsiniz. Təşəkkür edirik sizə, Cəhbar. Çox sağ olun ki, bu sabah bizlə bərabər oldunuz. Sonda deyəcəkləriniz varsa, buyurun, Cəhbar. Bəlkə vacib bir mesajınız. Yox, mesajım o yoxdur. Verdiyimi, mesajlarımı verdim. Yəni elə bir hazırlaşan fikrim özümə qarışıqdır. Özümə başımı ayırmışam, fikrimi ayırmışam, yüksək səviyyədə öz üzərimdə çalışıram, zədəmi sağaldıram, daha sonra bir neçə planlarım var. Sizə də uğurlar arzulayım işlərinizdə. Yəqin ki, mütləq şəkildə biz eşidəcəyik uğurları və səviyyə çatdıracağıq. Sağlıq və müvəffəqiyyət arzulayırıq. Yolunuz işıqlı olsun. Çox sağ olun, təşəkkür edirəm. Muay Thai üzrə dünya çempionumuz Cəhbar Mustafayev bizdən bərabər idi.